Türkmenistanda əvvəllər 18 mayda yalnız Konstitusiya günü qeyd olunurdu. Dövlət bayrağı günü isə fevralın 19-unda, 1992-ci ildə ölkə atributunun təsdiq edildiyi günün şərəfinə qeyd edilirdi. 2017-ci ildə Türkmenistan Məclisi qərara gəlir ki, bu iki bayramı birləşdirib bir gündə qeyd etsin. 1992-ci il mayın 18-ində Türkmenistan Ali Sovetinin 14-cü iclasında azad və suveren dövlətin Konstitusiyası qəbul olunub. Türkmenistanda əsas qanun dünyanın maraqlı və inkişafı naminə beynəlxalq əlaqələri genişləndirməyə yönəlib. Türkmenistan bayrağı tünd yaşıl rəngdə olub, sol tərəfində yuxarıdan aşağı tünd qırmızı rəngli zolağı var. Bu tünd qırmızı rəngli zolaq türkmen xalçası motivində təsvir olunub və üzərində 5 milli ornamentlər yer alıb. Bayrağın yaşıl rəngdə olması və üzərindəki milli ornamentli zolaq türkmen tarixinin qədimliyini bildirir. Xalça motivləri isə türkmen boylarını göstərir. Çarpaz olaraq dizayn edilən yarım aypara İslamiyyəti, 5 ulduz isə Türkmen vilayətinin simvoludur. Gələnəyə görə 18 mayda Türkmenistanda Konstitusiya və Dövlət Bayrağı günü münasibəti ilə müxtəlif tədbirlər keçirilir. Həmin gün Aşqabadda Türkmenistan bayrağının rəsmi qaldırma mərasimi keçirilir.